üçün də bir əsas Noyabr var. bəyanatı qüvvədən düşmüş bəyanat. Noyabr bəyanatı gecikmiş bəyanatdır və artıq ona istinad etmək siyasi səbatsızlıqdan başqa bir şey deyil. Noyabr bəyanatı bir tarixdir. Noyabr bəyanatını doğuran şərait 8-9 noyabr tarixlərində Azərbaycan ordusunun öz torpaqlarını işğaldan azad etmə əməliyyatından doğan bir hadisə idi. Situativ hadisə idi, şərait hadisəsi idi və o şərait hadisəsində Rusiya dövrəyə girdi, müharibəni dayandırdı, aktiv müharibəni və tərəfləri sülh masası tərəfində əyləşdirib danışıqlara sövq etdi. Lakin 23-cü ilin 19-20 sentyabr tarixlərində Azərbaycanın hakimiyyəti, Azərbaycanın iqtidarı, Azərbaycan ordusu, Azərbaycan xalqı fərqli bir qərarın şahidi oldu. Antiterror əməliyyatları keçirməklə Azərbaycan suveren hüquqlarını özünün bütün ərazilərində bərqərar etmə əməliyyatına həyata keçirdi və nəticədə bu oldu ki, separatçılar, o cümlədən də separatçıların indiyə qədər təhdidlə saxladığı orada erməni milliyyətindən olan insanlar könüllü surətdə Azərbaycan ərazisini tərk etdilər, Azərbaycan ərazisindən çıxıb getdilər. Azərbaycan nə qədər bunun üçün şərait yaratmış olsa da, nə qədər vətəndaşlıq üçün müraciət etmiş olsa da, nə qədər Azərbaycan şərait yaradılacağını və tərəflərin bu istiqamətdə azad, firavan yaşaya biləcək mesajlarını versə, qəbul etmədilər və bunun minlərlə faktı var, bunun minlərlə sübutu var, video kameralarla çəkilib, sərhəddən keçiddə, istər yerlərdən, ərazilərdən keçiddə Azərbaycan bu istiqamətdə mövqeyini qoydu və o əslində 10 noyabr bəyanatının tamamilə gündəlikdən çıxması üçün bir siqnal idi və bugün 10 noyabr bəyanatına istinad edərək heç bir addım atmaq mümkün deyil. Çünki 10 noyabr bəyanatının ortada heç bir qüvvəsi yoxdur. İndi iki tərəfli münasibətlə. 10 noyabr bəyanatı əslində Rusiyanı yenidən bölgəyə qaytarmağa xidmət edən bir şeydir. Amma 10 noyabrdan sonra Azərbaycan Ermənistan iki tərəfli qaydada razılaşıb, hətta sülh müqaviləsi üçün də kommunikasiyaların açılması bəndinin olması elə Naxçıvanla Azərbaycan arasında Zəngəzur dəhlizinin fəaliyyətə başlaması, maneəsiz keçidin təmin olunması, o cümlədən də orta dəhliz projesinin, yəni Ermənistanın və Azərbaycanın tranzit imkanlarından birgə istifadə üçün kifayət qədər şərait yaradır. Buna görə də hesab edirəm ki, 10 noyabr bəyanatına nə biz istinad etmirik, nə Ermənistan istinad etmirik. Üçüncü tərəflərin istinad etməsi məsələnin heç bir halda mahiyyətini dəyişmir. Çünki onlar nə müzakirə aparan, nə də sülh müqaviləsi ətrafında son anda imza atacaq tərəflər deyil. Azərbaycanla Ermənistan elə bir mərhələyə gəlib çatıb ki, sülh müqaviləsində artıq tərəflər vasitəçisiz masa arxasında əyləşib sülh müqaviləsi imzalamağa özləri üçün müəyyən ediblər və özlərində güc tapırlar bunun üçün. Dəhlizdən danışmışkən, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Azərbaycandan qayıdarkən, Laçından qayıdarkən jurnalistlərə açıqlamasında bu dəhlizin açılması üçün İrandan daha doğrusu dəstək gözlədiklərini açıqladı. Amma bugün İranın Xarici İşlər Nazirinin müavini Səid Xatibzadə bir daha qeyd etdi ki, Zəngəzur dəhlizi əslində Ermənistan ərazi bütövlüyünün pozulmasıdır, heç bunu Azərbaycan da istəməz və sülh qovşağı layihəsini dəstəklədiyini dilə gətirdi. Yəni ağlarda sual var. Ermənistandan daha çox İran sülh qovşağını dəstəkləyir. Bəlkə ola bilərmi elə bu proqram birgə hazırlanıb? Ermənistan Zəngəzur dəhlizinə mütləq razı olacaq. Ermənistanın İranın təhdidlərinə və yaxud təzyiqlərinə rəğmən? Hər şeyə rəğmən. Hər şeyə rəğmən. Nəyə əsasən bu qədər əminlik var? Nəyə əsasən? Əvvəla ona görə ki, bu proje Ermənistanı aşan projedir. Bu böyük orta dəhliz projesidir. Yəni məcbur ediləcək. Məcbur ediləcək. Yəni bu dünyanın gözlədiyi və dünyanın ikinci mərhələdə mübarizə və rəqabət taktikasının və hədəflərinin dəyişəcəyi dövrdə mütləq orta dəhlizə ehtiyac olacaq və orta dəhliz ehtiyacının da ödənilməsi bu şərtlər çərçivəsində gerçəkləşdirilməlidir. Ermənistan da buna məcbur ediləcək. Bəs İran necə? İran bu proseslərdə İran hadisələrin mərkəzində olmayacaq. İran çox istəyir ki, təhlükəsizlik zolağı yaratmaq məqsədi ilə və həmçinin orta dəhliz projesində iştirak etməklə həm daxilində baş verən hadisələri, həm də ona qarşı yönələn ittihamları yavaş-yavaş aradan qaldırmaq və beynəlxalq birliyə, beynəlxalq aləmə inteqrasiyanın blokadadan çıxmaq, iqtisadi sanksiyalardan azad olaraq inteqrasiyanı bununla gerçəkləşdirə bilsin. Onu da hesab edirəm ki, beynəlxalq təşkilatlar mümkünsüz qəbul edəcəklər. Özəlliklə güc mərkəzləri, Amerika Birləşmiş Ştatları bu istiqamətdə israrlı mövqe olacaq və İran ərazisindən keçən hər hansı bir orta dəhliz olmayacaq. O dəhliz Ermənistandan keçəcək, Ermənistan da buna razı olacaq.
Ermənistan da təbii ki bir dövlətdir. Ermənistan da istəyir ki, maksimum dərəcədə onun ərazisindən keçəcək tranzit imkanlardan yararlansın, onun faydasını görsün. Çünki Azərbaycanın əslində Cənubi Qafqazda apardığı siyasət uzun illərdir Ermənistanı transmilli layihələrdən və o cümlədən tranzit imkanlarından kənarda qoyub və Ermənistan yalnız indi anlayır ki, Azərbaycanla inteqrasiya və Azərbaycanla sülh müqaviləsi imzalayandan sonra bu prosesdə tərəfdaş ola bilər və tərəfdaş olduqca da həm özünün təhlükəsizlik kəmərini, yastığını bərkidə bilər, həm də daha çox qazana bilər. Həm ümumi daxili məhsul, həm ölkədə vətəndaşların sosial rifahının yüksəldilməsi, həm də beynəlxalq aləmdən daha ciddi dəstək alması istiqamətində. Buna görə də düşünürəm ki, bu istiqamətdə İranın nə deməyindən asılı olmayaraq, hansı təhdid irəli sürməsindən asılı olmayaraq bu projelər gerçəkləşəcək. Və bu İranla Türkiyə üzə gətirməyəcək? Yox, qətiyyən. İranın bugün nə Türkiyə ilə, nə İsraillə, nə digərlərlə üz-üzə gəlmək gücü yoxdur. Çünki İranın içərisində böyük milli kimlik davası var. İran bunu çox gözəl bilir. Baxmayaraq ki, İran bugün bəlucları tətikləyərək Pakistan ərazisində hər hansı bir problem yaratmağa çalışır və o da əslində Pakistan, Türkiyə, Azərbaycan birliyinin nəticəsinə bir zərbə vurmaq üçün də, amma bəluclar Pakistandan daha çox İran ərazisində aktivdir. Bəluclardan da üstün, Kürdlərdən də üstün Güney Azərbaycan məsələsi var. Azərbaycan türklərinin kimlik məsələsi var Güney Azərbaycanda və dominantlıq edirlər bu məsələlərdə və istənilən anda bütün proseslərdə İranın böyük proseslərinin hər birinin içərisində Azərbaycan türkləri yer alıb, Azərbaycan türkləri də o prosesin avanqardı olub.